Şagirdler, nisə bədii mətnimizin izahına keçək. Ona ait sualların izahı ilə tanış olaq. Mətnimiz Bəhrul Danəndə haqqındadır. O məşhur Bəhrul Danəndəki yaxın şərqdə bir çox lətifələrin qəhrəmanıdır. Mətn üzrə sualları yaxşı işləmək için həmişə mətni oxumağı, yaxşı oxumağı, yaxşı fəhm etməyə çalışın. Belə olduqda sualları işlətmək də rahat olur. 16-cı sual. Mətnə tünd hərflə verilmiş söz hansı sözlə əvəz etmək olar? Mətnə tünd hərflə verilmiş söz müqabilində. Amma bunun müqabilində xilafətinin yarısını istəyir. Yəni ki, buradan bəlli olur ki, bu sualın cavabı məhz qarşılığında söz olacaq. Yəni bu sözü biz əvəzləsək cümlənin mənasına heç bir xələl gəlməz. 17-ci sual. Mətnə görə hansı fikir doğru deyil? Xəlifə öz canını hakimiyyət üçün qurban verməyə hazırdır. Xeyr, əksinə, xəlifə hakimiyyətini öz canı üçün qurban verməyə hazırdır. Bir A bəndindən məlum olur ki, bu tapşırığın cavabı məhz A bəndi olacaq. Bu mətndə bizə məhz xəlifənin xalqı, hakimiyyəti öz sağlamlığına çata bilmə məsələsi üzərində qurulan fikirdən danışılır. Ona görə bu variant heç vaxt testin düzgün cavabı ola bilməz. Yəni bu doğru deyil. 18. Mətnin altına xətt çəkilmiş söz hansı cümlədə mətndəki mənasında işlənir? Mətnin altına xətt çəkilmiş söz tapılıb sözüdür. Bədənində xəstəlik tapılıb. Yəni peyda olub mənasında. Baxaq. Babam ötən il itirdiyi təsbehini bugün tapılıb. Burada itmiş bir şeyin tapılmağından söhbət gedir. Anam zirənət əşyaların içərisində bahalı bir yüzük tapdı. Bu da həmçinin eyni mənadır. Babam illərdir ayrı düşdüyü dostunu bugün tapmışdı. Burada da həmçinin itirdiyi bir dostunu tapıb. Lakin C bəndinə fikir verək. C bəndində insan orqanizmində yeni bir virus növü tapılıb. Yəni peyda olub. Gördüyümüz kimi mətndə eyni mənadadır. Ona görə bu tapşırığınızın cavabı məhz C variantı olacaq. 19. Mətni necə adlandırmaq olar? Çarəsiz xəlifə. Xeyr, qeyd edirik ki, xəlifə çarəsiz duruma düşməmiş, sadəcə təsəvvürünü canlandırırdı. Xəlifənin cavabı, bu da tapşırığın doğru cavabı ola bilməz. Çünki bizdə mətnə çatdırılan əsas fikir bu deyil. Hakimiyyət davası, qeyd edirik ki, mətndə hakimiyyət davasına söhbət getmir. D. Bəhlun ibrət dərsi. Bəli. Məhz bu dialoq vasitəsində Bəhlulun xəlifəyə verdiyi ibrət dərsindən söhbət gedir. Ona görə da tapşırığın cavabı D bəndi olacaq. 20-ci sual. Hansı ifadə mətnin ideyasının özünü əks etdirir? Yaxşı oğul neynər ata malı? Mətndə bu ideya özünü əks olunmayıb. C. Zalıma rəhm etmək, məzluma zülm etməkdir. Burada da bundan söhbət getmir. Zəhmət çəkən bal yer həmçinin bu bənddə, bu ifadədə bura aid olanmaz. B bəndinə fikir verək. Əsl hökmdar ölkəni yüksəldər, hakimiyyətini deyil. Burada da gördüyümüz kimi sırf Bəhlunun Harun Ərəşidə vermək istədiyi həyat dərsinin məğzidir. Buna görə bu tapşırığın cavabı B variantı olacaq. 21. Altına xətt çəkmiş cümlənin sintaks təhlilinə bağlı səhv fikri tapın. Altına xətt çəkmiş cümləni müəyyən edirik. Bir gün Bəhrul Danəndə xəlifə Harun Ərrəşidə bir sual verir. Diqqət edək. Bir gün cümlədə təyin vəzifəsində işlənmişdir. Əziz şagirdlər, birdəki təyin sualı necə, nə cür, hansıdır? Lakin bir gün sözü hansı sualına yox, bir nə zaman sualına cavab verir? Bu, zərfliyin ifadə vasitəsidir, zərflikdir. Ona görə tapşırığımızın cavabı A variantı olar. Çünki bizdən səhv fikir tələb olunur. Digər variantlara baxaq. B, həm mübtəda, həm tamlıq mürəkkəb adlı ifadə olunur. Baxaq.
Cümlənin mübtədası Bəhrul Danəndə, tamlığı isə Harun Ərrəşidə. Gördüyünüz kimi, bəli, hər iki cümlə özü mürəkkəb adlı ifadə olunur. Xəlifə sözü təyin vəsiləsindədir. Bəli, biz orada gördük. Hansı Harun Ərrəşid, xəlifə Harun Ərrəşid. Tamamlıq və mübtədə quruluşa mürəkkəb cümlə özüdür. Əziz şagirdlər, biz qeyd etdik ki, mübtədə və tamamlıq mürəkkəb adlı ifadə olunmuş ki, doğrudur. Mürəkkəb adlar da söz birləşmələri ifadə olunduğu üçün onlarla ifadə olan cümlə özü də məhz mürəkkəb cümlə özü hesab olunur. Yəni gördüyümüz kimi B, C və D variantları doğru olduqları üçün bu tapşırığın cavabı deyil, tapşırığımızın cavabı A-bəndir. 22. Mətnə kursu ilə verilmiş aşağıdakı ifadələrin hansı həqiqi mənada işlənir? Əziz şagirdlər, burada da cavab vermək, haqqını yemək, sual vermək ifadələrinin məcazi olduğunu bilirik. Lakin təklif etmək ifadəsi ümumiyyətlə birləşmə deyil və ona görə də bu həqiqi mənada işləmiş kimi götürülür. Cavab C-bənd. 2-ci situasiya ilə bağlı suallara keçirdik. Mətndə giriş səsində yerinə düzgün işlədilməyən sözü müəyyən edib müvafiq uyğun sözlərə əvəz edin. Mətnin giriş səsini dönürük. Burada Bəhlulun Harun Ərəşidə verdiği ilk sualını diqqətlə oxuyuruq. Təsəvvür et ki, səhradasan, 50-60 dərəcə soyuq var. Əziz şagirdə ilk cümlədən artıq hər şey ortaya çıxır. Belə ki, səhra bilirik isti yerdir. Orada 50-60 dərəcə soyuq yox, isti ola bilər. Ona görə də burada soyuq sözü yerinə düzgün işlədilməyib. Və biz onu uyğun sözdən əvəz etməliyik. Qeyd etdik ki, orada isti və ya istilik sözləri ola bilər. 24 mətndə nöqtələrin yerinə uyğun gələn sözü yazın. Mətndə nöqtələrin yerinə Bəhlul fürsətdən istifadə edib, ona dəyərli bir məsləhət, dəyərli bir nəsihət, dəyərli bir öyüd verir. İfadəsi düzgün gələ bilər. 25. Sənin dərdin dərmanı məndə var. Cümləsini kimin nitqinə artırmaq olar? Bildiyimiz kimi, əziz şagirdlər, bu təxəyyülə canlanan dialoqdur. Burada bu ifadəni həkimin nitqinə əlavə etmək olar. Ona görə burada 25-ci sualda həkim yazmaq lazımdır.